Elde bak, Kapıfer Mansıkon var. Şanlı Azərbaycan televiziyası cəmiyyəti tərəfindən Azərbaycan Respublikasının inkişafında göstərdiyi layihli xidmətlərini nəzərə alaraq Hacı Sultan Əlizadəyə şəxsi diplomla təltif sağ olsun dəvət edildiniz. Şanlı Azərbaycan televiziyası şirkətinin təsisçisi və prezidenti Şəhriyar Xanım. Can sağlığı. Hər kəsə bir olsun. Teşekkür ederim. Çok sağ olun. Mən bugün ilk növbədə Şanlı Azərbaycan televiziyasının rəhbəri olan Şəriyə xanım Seydovanı və onun ətrafında olan bütün xanımları 8 Mart Beynəlxalq Qadınlar Bayramı münasibəti ilə təbrik edirəm. Eləcə də bugün burada həcrinin təşkil elədiyi xanımlar üçün bu gözəl tədbiri yaratdığına görə ona xüsusi təşəkkürümü, minnətlərimi bildirirəm. Allah həcrini də canı sağ eləsin ki, bu xanımlarımızın belə böyük, belə gözəl qiymət verir və onu bu cür dəyərləndirir və qiymətləndirir. Təşəkkür edirəm, minnətdaram. Xanımlar üçün 8 Martla bağlı bir yığıncaq eləyibdi. Biz öz təşəkkürümüzü bildiririk. Hacı İntiqam bu günləri bizim bayram günümüzü təbrik elədi. Gözəl ziyalı xanımlarımız burada iştirak edirdilər. Bu günləri Azərbaycanın prezidenti tərəfindən 5 xanım mükafat alıbdır, medal alıbdır. Biz o xanımları da təbrik elədik və uğurlarının bol olmasını arzu elədik. Gözəl xanımların, gözəl anaların, gözəl bacıların hamısının bayramı mübarək olsun. Mən qeyd elədim çıxışımda ki, biz əgər bugün burada rahat oturmuşuqsa, biz hərbiçilərimizin hesabına, dövlətimizin müstəqilliyi uğrunda gedən döyüşlərdə həlak olmuş şəhidlərin hesabına biz burada ayaq üstəyik. Mən öz növbəmdə şəhid analarının, şəhid ailələrinin, qazilərimizin ailələrinin, xanımlarının hər birini 8 Mart münasibəti ilə təbrik edirəm. Can sağlığı arzu edirəm. Səbir arzu edirəm. Gözəl analar başlarınız dik olsun. Alnınız açıqdır, üzünüz ağdır. Bu günləri sizinlə fəxr edirik. Bütün şəhid analarının hər birinin əlindən öpürəm, bayramlarını təbrik edirəm. Can sağlığı arzu edirəm. Bu gün də burada iştirak edən bütün xanımları, onların timsalında evlatlarını, anaları, bacılarını, hər birinin 8 Martı mübarək olsun. Mən deyirəm ki, tək 8 Martda yox, hər gün qadınların üçün günü olsun, hər gün kişilərimiz qadınlarımızı sevsinlər və onlara hörmət eləsinlər. Təşəkkür edirəm.